Salam hörmətli müəllimlər və tələbələr. Xocalı soyqırımının 29-cu il dönümü münasibəti ilə onlayn tədbirimizi açıq elan edirik. Xocalı soyqırımında, ümumiyyətlə, Azərbaycan ərazi bütövlüyü uğrunda şəhid olmuş şəxslərin xatirəsinə bir dəqiqəlik sükutla yad edək. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. İndi isə söz verilir tərbiyə şöbəsinin direktor müavini Şahmurad müəllimə. Çox hörmətli müəllimlər, əziz tələbələr, ilk öncə hər birinizi kollecimizin direktoru Bəxtiyar müəllimin adından salamlayıram. Mən indi bir 20 dəqiqə bundan öncə onun otağındaydım. O da qoşulmaq arzusundaydı. Texniki Universitetdə tədbir olduğundan Bəxtiyar müəllim onlayn o tədbirə qoşulub. Yəni onu sizin salamınızı da çatdırdım. Hörmətli müəllimlərə, tələbələr, bu gün vətənimizdə, ölkəmizdə matəm günüdür. 20-ci əsrin analog olmayan bir qətliamın, bir faciəmin, bir soyqırımının, Xocalının 29-cu il dönümü. Bu elə bir yükdür ki, Xocalı faciəsi Azərbaycan xalqı əsrlər keçəcək, bu ağır yükü çiynində daşıya bilməyəcək. Həqiqətən də Xocalı soyqırımı tək Xocalılar üçün deyil, bütün Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün, hər bir Azərbaycan ailəsi üçün ağır faciədir. Xocalı, indi bizim orta yaşlı nümayəndələri bilir,
Qocalı şəhər tipli bir qəsəb idi. Azərbaycanın, Qarabağımızın gözəl köşələrində yerləşirdi. Qocalının 7000 əhalisi var idi. Qocalıda fabrik var idi. Qocalıda, Qarabağda yeganə aeroport var idi, Qocalıda idi. Və sırf Qocalı sakinləri, sırf Azərbaycan türkləri idi. Niyə Qocalıda 7000-ə qalmışdı əhalinin sayı? Çünki o vaxt Xankəndindən, Xankəndi ətrafından qovulan bizim soydaşlarımız, o cümlədən indiki Ermənistan ərazisindən 88-ci ildə qovulan Azərbaycan türkləri və Orta Asiyadan, Fərqanədən qovulmuş bizim nesqeti türklərimiz, qardaşlarımız məskunlaşmış. Qocalıda 4 ay Qocalı şəhəri mühasirədə qaldı. Qocalıda tək hava yolu açıq idi. O da bir ay öncə yanvarın axırlarında Qocalıya gedən vertolyot uçuşa şəhər üzərində vuruldu. 40 nəfərimiz faciəvi surətdə şəhid oldu. Buna görə bütün əlaqələr Qocalı ilə kəsildi və Qocalı soyqırımında əlbəttə ki, o vaxt ki, bizim Azərbaycan rəhbərlərinin də səriştəsi yüzündən Qocalı bu hadisə baş verdi. Nə baş verdi? 3000, yəni 4000 əhali həmən 1992-ci il fevralın 25-inə kimi Qocalını tərk eləmişdilər. 3000 Qocalı sakin qalmışdı. Və erməni vandalları, erməni daşnaqları, Xankəndində mövcud olan Rusiyanın 366-cı moto atıcı alayının köməkliyi ilə gecə, şaxtalı, qarlı gündə Qocalını ağır artilleriyalarla, zirehli tanklarla atəşə tutdular. Qocalının bir neçə saat içində Qocalı boyda bir şəhəri yandırdılar. Əhali əliyalın idi, silahsız idi, günahsız idi, qocalar var idi, körpələr var idi, hamilə qadınlar var idi və buna baxmadan Cenevre Konvensiyasının protokollarını bozaraq, yəni dinç əhaliyə qarşı amansız divan tutmağa başladı. Və cəmaat, həmən o 3000 əhali ağır artilleriyalardan atılan atəşlərə dözməyib, məcbur oldu gecə saat 12-dən sonra şaxtalı qar gündə tara bata bata əhali pərəmpərən düşdü. Və bu dəllatlar, bu qatillər, erməni vandalları püskuda durdular, püsku qurdular. Qocalıdan çıxan insanlara qarşı amansızcasına şaxtalı gündə küt alətlərlə, silahlarla, güllüklə. Demək olar ki, bunların içində nə qədər türkə qarşı nifrət var idi Azərbaycan türkünə qarşı. Amansızcasına şah demədi, körpə demədi, qoca demədi, qadın demədi, kimsinin başını kəsdi, kimsinin qulağını kəsdi, işgəncələr verdi və Qocalı kimi bir şəhər yerlə qaltan o tarixdən demək olar ki, deyirik ki, Nagasaki, Hiroshima, o vaxt Yaponiyanın şəhərlərindəki atom bombası atmışdı. Bunu Qocalını da Nagasaki, Hiroshima bənzədirlər. Həmən gecə, bu da dəqiq məlumat deyil, gedir, 613 din sakin qətlə yetirildi. Bunların içində 106-sı qadın idi, uşaq var idi. 1275 deyilir, bu daha çoxdur, bu statistik məlumat deyil. Oradan da 150 nəfərin taleyi o əsir düşənlərdən, 1275 əsirdən 150-sinin də taleyi bu günə qədər məlum deyilsə, deməli 613 o, 150 də buradan əlavə edirik. 700-800-1000-ə yaxın insanlarımızın qətlə yetirir. Amansızcası. Hətta bundan doymayıb
fikir verin. Cansız insanların bədənlərində işgəncələr verir. Bu analog olmayan bəşər tarixində bu vandallıqdır. Bu bir millətə qarşı soydur. Bilirsiniz ki, Xocalıda 8 ailə tövlüklə məhv edildi. Bilirsiniz ki, Azərbaycan ailələri böyükdür. Hər bir ailədə 5, 6, bəzən 10, bilirsiniz, 100 olur. 8 ailəni tamamilə məhv edildi. 25 az yaşlı uşaq hər iki valideynindən istedi. Balaca uşaqlar hər iki valideynini istedi, atasız, anasız da aldı. 130-a yaxın uşaqlarda, ailədə valideynin biri. İndi mən bir şey danışım. Xocalı barədə təsiratları mən oxuyanda Xocalıdan bir qadın Sürəyya xanım Talıbova öz təsiratlarını bölüşür ki, fikir verin, bu həqiqətdir. Bilirsən, bizim millət həqiqətən də unutqan millət. Neçə dəfələrlə əsrdə Azərbaycan xalqının başına bu erməni vandalları soyqırım öyrədib. Azərbaycan xalqına qarşı, Azərbaycan türkünə qarşı, istər 1905-ci il olsun, istər 1918-ci il olsun, istər 1945, ta 88 bu Qarabağ müharibəsinə qədər. Nə qədər bizim məzarlıqlar tapıldı sonra Şuşada, Şamaxıda, hələ o vaxt Xalq Cümhuriyyəti dövründə o Nuru Paşa, Ənvər Paşa olması idi, bizim tarixçilər onu yaxşı bilir. Bakıdakı qətliamlar, Şamaxıda insanları məscidə doldurub yandırırdılar. Anaların, gəlinlərin kürəyindən samovar, odlu samovar açırdılar. Yəni bunları biz unutduq, biz tarixdən unutduq. Ona görə unutqanlığımızdır ki, bizim başımıza bu bələr gəldi. Yəni o Sürəyya xanım Talıbova bəlkə də yaşayır, Xocalı sakinidir, ölürsə Allah ona da rəhmət eləsin. Bu gör nə təsirat görmüşür. Deyir gecə ilə Şaxtalı qışda 15 nəfər Ağdam istiqamətində qaçmağa yol tanımır. Qar tardı, qar yağıb, külək vurur. Deyir bizi yaxaladı erməni cəllətləri, bizi silahlı dəstələr düzdü deyir sıraya, apardılar yaxınlıqda. Yəqin Naxçıvanik qəsəbəsi olub, hansısa bir erməni kəndində. Bizi deyir, apardılar bir erməni qəbristanlığına. Bizim hörmətli gənclərimiz, əziz tələbələrimiz buna diqqətlə fikir verin. Görün, biz, bizim analar, bizim atalar, bizi böyüyəndə nədir tərbiyə verir bizə? Ancaq ermənilər isə evlatlarını böyüdəndə yeni doğulmuş uşağı deyirdi, türk sizi yiyəcək, türk gəldi. Türklə qorxudurdular, yəni Azərbaycan türk olsun, Anadolu türk olsun. Ancaq biz isə, biz də uşaqlarımıza deyirdik ki, it gəldi, xoxan gəldi, belə qorxudur. Fikir verin, bir yaşında, iki yaşında dünyaya göz açan, dünyanı yeni dərk edən evlatlarına onlarda türkə qarşı nifrət yaradır. Bu tarixdən, bizmətən, bizim taliyyəmizdə belə yazılıb, belə bir qonşumuz olub. Öz torpaqlarımızda, öz qədim dədəbaba yurdumuzda Ermənistan dövləti yaratmış. Yəni Sürəyya hala buyurur ki, bizim 4 nəfər Mesheti türkünü bizim Fərqanədən, 3 dənə də Azərbaycan övladını erməninin qəbrinin üstə diridir, ayaqlarını tutdu deyir ki, başını kəsdilər. Təsəvvür edin, bu analog olmayan zülüm deyil, 6-7 nəfərin başını diri-diri çox üzr istəyirəm ifadəmə görə heyvan kimi başın kəsdi. İki dənə körpənin həmin o qəbrin üstündə gözünü deyir, oldular, 400 hələ iki gözünü də çıxartdılar. Bax, bu nədir? Bu analog olmayan faciə deyil. Körpə uşaqların başını kəsib götürürlər. Qoca kişinin qulağını kəsirlər. Hətta bizim nəşlərə cəza verilir. Bax, erməni vandalları budur. Sonra bir şey danışım. Azərbaycan qadının ismətindən qeyrəti, onca deyirlər, aslanın erkəyi dişisi olmaz. Bir dənə Azərbaycan xanımı, gənc, 29-28 yaşında olar. Qundaqda qucağında körpəsi, o da özünü meşəyə atır. Balasını xilas eləmək üçün, özünü xilas eləmək üçün. Yəni, erməni vandallarının
daşnaqlarının əlinə keçməmək üçün, namusunun qismətini qorumaq üçün bu da atılır, qoşulur qarlı şaxtalı gündə evladı qucağında 4 aylıq olur, 5 aylıq olur, deyəcəm onun tarixçəsini də ailəni də tanıyıram. Bu evlad da bu dəqiqə o qızcağız yaşı 29, yalnız 30 yaşı yaxını var. Bu götürür, görür ki, 1 kilometr gedir, 500 metr gedir deyə bilmərəm, bəlkə 2 kilometr gedir. Görür ki, saqqallı erməni vandalları ananın bu gəlini tutmaq istəyir. Bunun da qucağında körpə, ana elə bir 5-6 metr məsafə qalmış, körpəni qayanın üstünə qoyur, bunda da qarın üstünə. Ana namusunu, qeyrətini, ismətini erməni vandallarına təslim etmək üçün özünü qayadan atır. Deyir, keçmə namər körpüsündən qoy aparsın sellər sən. Bəli, ana deyir, mən namusumla, ismətimlə qartallara yem olum, mən buna təslim olmuyor. Həmən o körpə, o dövrdəki o körpə, sonra onu ermənilər götürüb aparmışdı. İndi hal-hazırda Sumqayıtdadır o qızcığaz. Sonra onu əsirlikdən vermişdilər, böyüdü. Yəni, anası fikir verin, Azərbaycan qadınında, bəli, bizim deyirik, Həcər qeyrətli. Nigar qeyrətli bizim analarımız var, bizim bacılarımız var. Bizim, bəli, erməni vandalları Xocalı hadisəsini törətməkdə məqsəd o idi ki, Azərbaycan xalqımızın gözünü qorxusun. Yəni, Azərbaycan millətini bir qorxaq millət kimi. İndi buradan bir şey dediyim haşiyə çıxmamış. Xocalı o boyda faciəsində 600 minə qədər, yəni insan tələfatı, nə qədər əsir, nə qədər minə qədər əllimiz var, nə qədər giroq, çox əsirlər olsun ki, həmin dövrdə Azərbaycanın televiziyası vaxtı rəhbərliyin saxtakarlığından ya Moskvadan qorxusu nəticəsində televiziya ekranından elan elədi ki, Xocalıda ailə münaqişəsi zəminində belə hadisə olub, heç bir ölüm olmuyor. Yəni, şəxsən mən bunu qulağımla, gözümlə televizor dinlədim, bu başda Yasamay rayonunda yaşayırdım. Yəni, bunu da deyim ki, Xocalı hadisəsini düzdür qətliyən günahkarları bugün sarkistiyanlardır, köçəriyanlardır, onlar cəzasını alacaq, bu 100% alacaq. Necə? Türkiyənin ucunda Daxil İşlər Naziri bir bəyanat verdi ki, nə qədər bizim 3000-ə yaxın Türk soydaşlarımızı PKK-da Qara ilə rəqəbli biri onun rolu var. Biz onu gətirib Türk xalqının qarşısında 10.000 yerə parçalayacaq. Bugün köçəriyanlar, Sarkisyanlar diri tutulub gətirilməlidir bu azadlıq meydanında xalqın qarşısında doğranmalıdır. Dikə-dikə, qıyma-qıyma. Necə ki, Azərbaycan torpaqlarını qıyma doğradılar, Ermənistan yaratdılar. Bir istəsi belə getdi, Cənubu Azərbaycan belə getdi, Borçalımız belə getdi. Yəni, Azərbaycanı qıyma-qıyma doğradılar. O köçər yalanlar, o balayanlar, indiki Sarkisyanlar, bu Xocalı qətliamında birbaşa onların əli o qana ulaşırdı. Bu 100%-dir və onlar da cəzasını alacaq. Yəni, bu hadisədən sonra, bu qətliamlardan sonra yenə də həmsə olduğu kimi, mən indi qısa danışacağım, məlumə də sözünü deyəcək tarixçilər, üçünatlar, Azərbaycan dövlətinin qurucusu, müstəqil Azərbaycan dövlətinin banisi, ulu öndərimiz, ümumi liderimiz Heydər Əliyev gəldi və onun siyasəti sayəsində Xocalıya soyqırım statusunu verdi. 1994-cü ildə Milli Məclisdə qəbul, artı birində qəbul olundu. Sonra Xocalı soyqırım qurbanlarına anım dəqiqəsi elan elədi. Ulu öndərimiz 1997-ci ildə fevralın 26-sında, yəni. Bundan sonra İlham Əliyev Xocalıda, bilirsiniz, Xətəriyonda Xocalı abidəsini uzaq. Hər il onu biz ziyarətlə, hürmətlə, minnətlə, şərəfətlə biz o Xocalıları yad edirik. Və bugün sözümün sonunda onu demək istəyirəm ki, bugün biz Xocalıya qoşuruq. Bugün biz o qürurumuzu, qırılan qürurumuzu, mənliyimizi, kimliyimizi, namusumuzu deyirik ana vətən. Vətən anadsa deməli namusdur, qeyrətdir. Namusumuzu, qeyrətimizi, şərəfimizi Ali Baş Komandanın rəhbərliyinlə o dəmir yumruq qaytarıb. Bizə Xocalının qapısını deyir. Şuşamız qayıtdı. Şuşa kimi deyir Azərbaycanın musiqi beşiyi Şuşa. Bəli, Şuşa bizim qürur mənbəyimizdir. Bayrağımız Şuşadadır, Laçındadır, Kəlbəcərdədir. Xocalının demək olar ki,
bir neçə kəndi. Az qalıb Xocalı. Xocalı da bizimdir. Bu gün sabah biz gedirik. Xocavənd, hər bir Azərbaycan torpaqları demək olar ki, bak biz bu bizim qürurlu günümüz. Bir yandan matəm günüdür, bizim itkilərimiz var, bizim hələ vandallar əlində ana bacılarımız var, bu dəqiqə erməni vandallar əlində bizim nə qədər anamız, bacımız, bunu, bu tarixi faktdır. Bu statistik məlumatlar da, deyim ki, bu Xocalı ilə bağlı bu heç də dəqiq deyil, indi belə veriblər. Bizim analarımız, bacılarımız. Və bir yandan da biz xoşbəxtik ki, bu istər birinci Qarabağ müharibəsi şəhidləri, yaxud istər ikinci Qarabağ müharibəsində onların ruhu şaddır ki, o torpaqlar alındı. Bəli, o torpaqlarda Azərbaycan bayrağı, Azərbaycan əsgəri özmənliyini qaytardı, kimliyini qaytardı. Bəli, onların ruhu da şaddır. Bəli, Xocalıların qisasını 90% almış, qalıb 10%. Bu köçəriyanlar, saksiyanlar gəlib azadlıq meydanında idam olur, qıyma qıyma doğrananda inşallah bu bu yaxınlarda olacaq. Biz daha, mən Bəxtiyar müəllimin adından da, bütün kollektiv adından da, Xocalı soyqırımının şəhidlərinə Allahdan rəhmət diləyirəm. Səbir, millətimizə səbir diləyirəm və sözünün sonunda bir misra, bir şiirlə, yəni bu şiir də yəqin ki, o dövrün şiiridir. Kimlər aldı hissi bizdən məhrum olduq hissimizdən. Torpaq gelir əlimizdən, dözməyimiz faciədir. Qız gəlinlər yad əlində əsirdilər öz elində. Xocalıda qan gölündə üzməyimiz faciədir. Qaşqın, köşkün hər bir yerdə dözmək olmur bax bu dərdə. Yallı gedim məclislərdə süzməyimiz faciədir. Süzməyimiz faciədir. İndi biz inşallah qələbəmizlə, müzəffər qələbəmizlə süzəcəyik. Çox sağ olun, təşəkkür edirəm. İndi isə söz verilir MŞ 110 qrupunun tələbəsi Röyə Şərbətəliyə. Röyə Şərbətəli Şamrad müəllimin Xocalıya həsr etdiyi gözəl şeiri səsləndirəcək. Buyurun. Salam əziz tələbələr və müəllimlər. Müharibə bəşəriyyə tarixində ən pis xəstəlik qırmızı heç vaxt sağalmayan bir yaradır. Ulu öndərimizin dediyi kimi, bütövlükdə Azərbaycan xalqına qarşı törədilmiş Xocalı soyqırımı, öz ağla sığılmaz qəddarlığı və qeyri-insani cəza üsulu ilə bəşər tarixində bir vandallıq aktıdır. Bu soyqırım bu soyqırım yalnız Azərbaycanda deyil, bütün dünyada tarixi bir cinayətdir. Şahmurad Qaraqoğlu, Xocalı qanı. Əgər yerdə qalsa Xocalı qanı, vətənin, millətin xəcalətidir. Bilin biz yumasaq qan ilə qanı, vətənin, millətin xəcalətidir. O boyda şəhəri yaxılan bizi, körpəsi süngüyə taxılan bizik, başına qurğuşun sıxılan bizik, vətənin, millətin xəcalətidir. Ana bacıların döşü kəsildi, ayağı, qulağı, başı kəsildi, hamilə gəlinin dişi çəkildi, vətənin, millətin xəcalətidir. Özünü qayadan atanlara bax, meşədə tara batanlara bax, millət içindən satanlara bax, vətənin, millətin xəcalətidir. Neçə ailəni başsız qoydular, neçəsini diri-diri soydular, daşnaqlar göllənən qana doydular, vətənin, millətin xəcalətidir. Millət əli yalın silahsız idi, onların suçunə günahsız idi, qan içən qatillər amansız idi, vətənin, millətin xəcalətidir. Yumruq tək birləşib biz bir olmasaq, gedən torpaqları geri almasaq, Şahmurad hər bilə zəfər çalmasaq, vətənin, millətin xəcalətidir. Vətənin, millətin xəcalətidir. Allah rəhmət eləsin. İndi isə söz verilir Yeni Azərbaycan Partiyasının sədri, kollec üzrə
Telekommunikasiya şöbəsinin müdiri Rahilə Abdinovaya. Hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram. Yenə də Xocalı soyqırımının növbəti anım günü qarşısındayıq. Bu dəfə məsum qurbanların ruhu qarşısında duruşumuz fərqlidir. Mən bugün öz çıxışımı ümumili liderimiz Heydər Əliyevin bu sözləri ilə açmaq istəyirəm. Bütövlükdə Azərbaycan xalqına qarşı yönəldilmiş Xocalı soyqırımı öz ağlasılmaz qəddarlığı və qeyri-insani cəza üsulları ilə bəşər tarixinde bir vəhşilik aktıdır. Bu soyqırım eyni zamanda bütün bəşəriyyətə qarşı tarixi bir cinayətdir. Xocalı faciəsi Ermənistanın millətçi vəhşi qüvvələri tərəfindən Azərbaycana qarşı edilən soyqırımdır. Vəhşiliyin görünməmiş təzahiridir. 29 il əvvəl həmin gecədən məqsədli və əvvəlcədən planlaşdırılmış şəkildə 613 nəfər amansızcasına qətlə yetirilmişdir. Cinayətkarlar hətta meyitləri belə təhqir etmişdir. Həmin gecədə qətlə yetirilənlərdən 63-ü uşaq, 106-sı qadın, 70-i qoca idi. Qətliyyat nəticəsində 8 ailə tamamilə məhv edilmiş, 25 uşaq hər iki valideynini, 130 uşaq isə valideynlərindən birini itirmişdir. 487 nəfər yaralanmış, 1275 nəfər büro götürülmüş, 150 nəfər isə itkin düşmüşdür. Ermənilərin məkirli siyasətinin mahiyyətini incəliyinə kimi duyan Ulu Öndər 1995-ci il fevralı 25-də Təzəfir məcidində çıxışında demişdi. Xocalı hadisələri bir davamı göstərir ki, ermənilər Azərbaycanın təkcə torpaqlarına göz dikmək, ərazisini zəbt etmək yox, xalqımıza qarşı soyqırım törətmək kimi vəhşi bir yola düşmüşlər. Bu Xocalı hadislərinin özündə açıq aşkar bir üzə verir. Erməni vəhşiliyin ağlasılmazlığını elə onların öz dili ilə ifşa etmək olar. Erməni yazıcısı və jurnalist, şovinist erməni ideologlarından biri Zoru Balayan özünün ruhumuzun dirçəli adlı kitabında Xocalı soyqırımında iştirakından, insanlara qarşı törətdiyi amansızlıqlardan fəxrlə yazır. Biz Xaçaturla Xocalıda ələ keçirdiyimiz evə girərkən, əskərlərimiz 13 yaşlı bir türk uşağını pəncərə mismarlamışdı. Daha sonra 13 yaşlı türkün başından, sinəsindən və qarnından dərisini soydum. Sağa baxdım. Türk uşağı 7 dəqiqə sonra qan itirərək dünyasını dəyişdi. Axşam eyni şeyi daha 3 türk uşağına etdim. Mən bir erməni kimi öz vəzifəmi yerinə yetirdim. Bilirdim ki, hər bir erməni hərəkətimizlə fəxr duyacaq. Digər bir erməni yazıcısı, qətliyyat iştirakçısı David Xeyfiyan Xocalıda ermənilər Azərbaycan türklərinin başına gətirdiklərindən yazır. Xaç uğrunda kitabında fəxrlər deyilir. Səhərin soyuğunda biz Daşplan yaxınlığında batırdan keçmək üçün ölülərdən körpü düzəltməli olduq. Mən ölülərin üstündə keçmək istəmədim. Bunu görən polkovnik Leytunan Ohanyan işarə etdi ki, qorxmayın. Mən əyağımı 9-11 yaşlı körpənin meydinə bastım və addımladım. Ayaqlarım və şallarım qan içində idi. Addımladım və beləcə 1200 meydin üstündən keçdim. Erməni vəhşiliyindən söz açan belə faktları artırmaq olar. Ancaq çox təəssüf ki, Zoru Balayan və onun kimləri heç bir irad tutulmamış hələ ki, indiyənə vaxta qədər. Sizi qınamıram, ay Xocalılar. Sizin başınızda yıldırım çaxdı, sizin başınızda duman oynadı. Millətin dar boyda müsibətinə oynayan oynadı, yaman oynadı. Mən qurban görmüşdüm qoşdan, quzudan, mən qurban görmüşdüm qoyun qurbanı. Bir belə milləti, bir belə xalqı, görkümlər ilə doyun qurbanı. Yerin ağırlığı, göyün rəngəri. Tutub xıncım-xıncım sıxacaq bizi. Çox əllər tutacaq, çox yaxalardan ruhlar addım-addım gedəcək bizi. Ruhlar deməyəcək günah kimdədir? Həkimdə, alimdə, yaşayədədir. Ruhlar deyəcək ki, dünyanın düz vaxtı, Xocalı adında qırğın olubsa, Xocalar çöllərdə pərəsəng olub, cavanlar yorulda yorğun olubsa,
Dil ili qırıbsa, oğul uşaqlı, qıranlar özünə heyran olubsa, tək bircə nəfərin bu xalq içində isməti, namusu ləkələnibsə, bir vətən evladı, bir vətən qızı daşnaqlar əlində təklənib isə, bir məğrur dədəni kimsəsiz görüb, bir qədər üstünü kekələnibsə, bizi qınamayın, ay Xocalılar. Qarı qışırdan qoxuyan həmin qış gecəsində Xocalının başına gələn müsibətlərdən çox danışmaq olar. Amma mən bugün diri-diri yandırılanların, dərisi soyulanların, tədbir olunanların qisasını alan hörmətli Ali Baş Komandanımızdan və onun iqidlərindən danışmaq istəyirəm. 44 günlük müharibənin qəhrəmanlarından, övladlarımızdan, tələbələrimizdən danışmaq istəyirəm. Həmin tələbələr Kənanlardır, İlkinlərdir, Elnurlardır, Zəkalardır, Məhəmmədlərdir, Cavidlərdir, Muradlardır, Elnarlardır, Samirlərdir, Rəhmanlardır və başqalarıdır. Bu yüda Qocalının 613 məsum insanın intiqamını aldılar. Qocalı adında yaramız heç vaxt hesab tutmayacaq. O yaranı açan cəllatlar heç vaxt unudulmayacaq. Bakının mərkəzində Qocalı qurbanlarının xatirəsinə abidə ucaldılıb. Abidə rəmzi mənanı daşıyır. Burada arzuları gözündə qalan körpəsini başı üstünə qaldıran ananın fəryadı əks olunur. Bu, vətən rəmzi olan ananın övladlarına olan sevgisidir. Biz də bu sevgini vətən uğrunda şirin canlarından keçən şəhidlərimizə və onlardan qalan əzizlərinə göstərməliyik. Biz bu şəhidlərin axıdılan qanı hesabına geri qayıtdıq. Cəhənnəmə çevrilən şəhərləri, külə dönmüş ocaqları yenidən alovlandırmaq üçün geri qayıtdıq. Ümid edirəm ki, 2009-cu ilin fevralında Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü və təsisi ilə edilmiş Xocalıya Ədalət Beynəlxalq Təşkilat Kampaniyası nəhayət ki, öz səmərəsini verəcək. Xocalıda baş verən genosid bütün dünyada təsdiqlənəcək. Qələbə sevincili payızı mübarək vətən, yeryüzünü qitə-qitə dolaşan səsin, avazın mübarək vətən, müqəddəs zəfərin, Hatta əfalətdə tapınan sabahlara səfərin mübarək vətən. Diqqətinizə görə təşəkkür edirəm. İndi isə söz verilir. HR-615 qrupunun tələbəsi Anabəyim Mehraliyeva, Şəhidlər şəhəri. İlk öncə tədbirdə iştirak edən müəllim və tələbələri salamlayıram. Və öz qürur hissimlə şəhidlər şeirini səsləndirirəm. Şəhidlər, ilahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyləyər. Vətəni uğrunda can verənləri, yaradan cənnəti miras eyləyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlir. Bu vətən nə gözəl laylay deyib ki, Bu qədər iqidin yuxusu gəlib. Nə etsək, nə desək, bilin ki, azdır. Şəhadət eşqi ilə boğulanlara. Bu ömrü yaşamaq üçün borçluyuq. Bir ölüb min dəfə doğulanlara. İnanın, kökündə siz dayanmısınız. Bu millət qələbə çalıbsa əgər, o haqqı bizlərə halal etməyin. Gözünüz arxada qalıbsa əgər, şərəfli şəhadət bir ağac olsa, Siz həmin ağacın budağı olun, bədəni torpağa fəda etdiniz, bu vətən sağ olsun, siz də sağ olun. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyirəm və şəhidlərin ruhu qarşısında baş əyib onların ailəsinə səbir diləyirəm. İndi isə söz verilir Xarici Dillər Fənn Birləşmə Komissiyasının sədri. Səkinə Maynovaya. Hörmətli kollec rəhbərliyi və həmkarlar, əziz tələbələr, 20-ci əsrin ən dəhşətli və qanlı faciələrindən biri olan Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar keçirilən tədbirimizdə hər birinizi salamlayıram. Bugün 20-ci əsrin sonunda bütün dünyanın gözü qarşısında törədilmiş, qəddarlığı və amansızlığı ilə fərqlənən Xocalı soyqırımı Erməni millətçilərinin təcavüzkar siyasətinin ən qanlı səhifəsi olmuşdur. İllərdir danışdığımız, öyrətdiyimiz, dünyaya çatdırdığımız tariximizi, soyqırımımızı unutmadıq. Məndən öncə Şahmurad müəllim də, Rəhlə xanım da soyqırım barədə ətraflı çıxış etdi.
Mən də öz növbəmdə ilk olaraq bildirmək istəyirəm ki, Xocalı faciəsi 20-ci əsrin ən dəhşətli soyqırımı olmaqla yanaşı erməni vəhşiliyinin təzahürüdür. Ümumili lider Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra Xocalı faciəsi əsl siyasi və hüquqi qiymətini almışdır. 1994-cü ildə Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 26 fevral Xocalı soyqırımı günü kimi qəbul edilmişdir. O dövrdən başlayaraq, dünya azərbaycanlıları soyqırımın bütün dünyaya tanıdılması istiqamətində fəallığa çağrılmış, bununla əlaqədar onlara müraciət edilmişdir. Bu il biz Xocalı soyqırımını hər zamankindən daha fərqli bir ruhda anırıq. Buna da səbəb Müzəffər Ali Başkomandan Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuzun qəhrəmanlığı ilə torpaqlarımızı erməni işğalından azad etməyimizdir. İndi bütün şəhidlərimizin, Xocalı qurbanlarının da ruhu şaddır. Biz bütün bu illər ərzində bir amalla, bir arzu ilə yaşamışıq ki, bu torpaqlara qayıdaq və qayıtdıq. Cənab Prezidentin dediyi kimi, biz Ermənistan ordusunu məhv etdik. Ermənistan ordusu demək olar ki, yoxdur. Hərbi cinayətkarları məhv etmişik. Onların tör töküntülərini məhv etmişik. Biz Kaçaryan Sarkisyanı məhv etmişik. Onların ordusunu məhv etmişik. Onları qabağımızda diz çökdürmüşük. Azərbaycan əskəri, Azərbaycan zabiti hərbi cinayətkarları, Xocalı qatillərini məhv edib. Bu cümlələri ifadə etmək inanın necə fəxirdir, necə qürur hissidir. Məgər illərdir biz bunu gözləmirdikmi? 44 günlük müharibə dövründə və sonradan işğaldan azad olunmuş torpaqlarımızda Cənab Prezident İlham Əliyevin çıxışları hamımızda fəxarət hissini daha da yüksəldir. Hürmətli kollec rəhbərliyi, əziz müəllimlər, həqiqətən də baxın, 30 ilə yaxındır ürəyimizdə qalan intiqamı torpaqlarımızı düşməndən kim xilas elədi? Bizim illərdir dərs dediyimiz, fən tədris etdiyimiz tələbələrimiz. Onlar bizim qəhrəmanlarımızdır. Biz onlara tarix tədris edirdik, Xocalı qatilləri barədə məlumat verirdik. Onlar isə zəfər tarixi yazdılar, Xocalı qatillərini diz çökdürdülər. Gələcək nəsillərə Azərbaycanın ərazi bütövlüyünü verdilər. Bəlkə də indi tələbələrimizin ürəyində bu qalibiyyət sevinci o qədərdir ki, onlar bunun necə tarixi bir qələbə olduğunu dərk etmirlər. Ancaq onlara əmin edirəm ki, zamanla onlar da bunun necə qələbə tarixi olduğunun şahidi olacaqlar. Bir daha ərazi bütövlüyümüzü bərpa edən, xalqımıza qarşı soyqırım törədənlərin üzərində qələbə çalan ordumuz var olsun. Bu yolda şəhid olan qəhrəmanlarımıza Allahdan rəhmət diləyirəm, qazilərimizə isə şəfa diləyirəm. Onların hər birinin qarşısında hər birimiz baş əyirik. Söz verdiyiniz üçün və diqqətiniz üçün təşəkkür edirəm. Sonda isə kiçicik bir ricam olacaq. Oqtay müəllimə Xocalı soyqırımı ilə bağlı təsirli bir video göndərmişdim. Xahiş edərdim ki, bugünkü tədbirimizdə həmin videonu yayınlasın. Təşəkkür edirəm. Bura bizim evimizdir. Bu mənim atamdır. Bu da anamdır. Bu isə mənim nənəmdir. O gecələr mənə nağıl da danışırdı. Amma indi heç kim gülüb danışmır, elə bil kimdənsə küsü bilər. Deyirlər müharibədir. Müharibənin nə olduğunu bilmirəm. Bircə onu bilirəm ki, məndən heç kim oynamır. Birdən qorxulu səslər eşidildi. Atam tələsi evdən çıxdı. Oyuncağıma dedim ki, qorxmasın. Birazdan atam qayıtdı. Dedi ki, tez olun, gedirik. Ermənilər kəndə hücum eləyiblər. Biz meşəyə qaçdıq. Hamı qışqırırdı. Hamı ağlayırdı.
Nənəmə nəsə oldu. Dedi ki, mən burada qalıram. Sonra nə oldusa, anam da yıxıldı. Atam da. Mən tək qaldım. Heç nə işitmirdim. Qışqıra da bilmirdim. Elə bir dilim tutulmuşdu. Sonra bilmirəm nə oldu. Elə bil yuxuya getdim. İndi burdayam. Amma məni heç kim tanımır. Heç atamı, anamı da tanıyan yoxdur. Bu uşağın adı yoxdur. Yox. Bəs bu kimin övladıdır? Bütün Azərbaycanın. Hamı mənə baxıb kövrəlir. Mən onlara neynəmişəm? Heç adımı da bilən yoxdur. Hamı mənə nişanə deyir, Xocalı nişanəsi. İndi isə söz verilir PR 611 qrupunun tələbəsi Nurtaç Həmzəliyevaya. Lailə Xocalım şeirini səsləndirəcək. Salam əziz müəllim və iştirakçılar. Zəlimxan Yaqub, Lailə Xocalım, Lailə. Duz basdılar yarana. Layla, Xocalım, Layla, düşdün güllə barana. Layla, Xocalım, Layla, namərdi kim çağırdı? Göydən ölüm yağırdı, dillə demək ağırdı. Layla, Xocalım, Layla, daş üstə daş mı qaldı? Salamat baş mı qaldı? Gözümdə yaş mı qaldı? Layla, Xocalım, Layla, qaçdı Novruzun tamı, kimdi yandıran şamı, yas elədin bayramı. Layla, Xocalım, Layla, dərdin kimi acı yox, ağrı var, əlacı yox, ağlamağa bacı yox. Layla, Xocalım, Layla, histi, pastı, qurumdu, tüstü burum burumdu, hər tərəf uçurumdu. Layla, Xocalım, Layla, bu torpağın canısan, selə dönmüş qanısan, sən kimin qurbanısan? Layla, Xocalım, Layla, xocasan xocan hanı, cavansan qocan hanı, tüstülü bacan hanı. Layla, Xocalım, Layla, çıxmağa yol olmadı, qucmağa qol olmadı, üzməyə sal qalmadı. Layla, Xocalım, Layla, məndən küstü soyadım, namərd olsun qoyadım, səni necə oyadım? Layla, Xocalım, Layla, kədər düşdü payına, səndən çətin yayına, hay vermədi kayına. Layla, Xocalım, Layla, yara sarıyan hanı, haqdan yarayan hanı, yurdu qoruyan hanı. Layla, Xocalım, Layla, Şuşanın ətəyi qan, balı qan, pətəyi qan,
düşmənin kötəyi qan. Layla, Xocalım, layla, itən çənim olaydı, bitən dənim olaydı, vətən mənim olaydı. Layla, Xocalım, layla, yatan çətin ayla, çətin adam sayla, heyf Şah İsmayla. Layla, Xocalım, layla, dünya dar mı görəsən, qulaq kar mı görəsən, Allah var mı görəsən? Layla, Xocalım, layla, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ruhu qarşısında baş edin. İndi isə söz kollecimizin ən gənc müəlliməsi Günel Qurbanova'ya verilir. Həm çıxış edəcək, həm də yeni öz yazdığı şeiri sizin üçün səsləndirəcək. Salam, hər kəsi salamlayıram. Bu önəmli tədbirdə mənə söz verdiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Və bugünkü gün hafizələrdən, yaddaşlardan silinməyən bugünkü gün. Tariximizə qanlı gün kimi, qanlı tarix kimi daxil olmuşdur. Azərbaycan torpaqları, Azərbaycan, əsrlər boyu yağı düşmən hücumuna məruz qalmış. Torpağımız parçalanmış, millətimiz parçalanmışdır. 20-ci əsrin əvvəllərinə nəzər salsa, 20-ci əsrin əvvəllərində Azərbaycan Cümhuriyyət adlı müstəqil bir dövlət yaratdı. Çox təəssüf ki, bu dövlət, bu cümhuriyyətimiz uzun çəkmədi. Cəmi 23 ay yaşadı. Və 1920-ci ildə SSR adlı bir dövlətin tərkibinə qatıldı. Və 70 il əsarətdə yaşayan bir xalqa çevrildi. Və bu xalqın mədəniyyəti, tarixi, mənliyi əlindən alındı. Və 90-cı illərin əvvəllərinə nəzər salsa, xalq oyanmışdı. Müstəqilliyə can atırdı. Və SSR adlı bir dövlət müstəqilliyimizi əlimizdən almaq istədi. Və 90-cı illərin əvvəlində 20 yanvar hadisələrini törətdi. Xalqın müstəqillik sevdasını boğmağa çalışdı. Yetmədi, bu xalqın başına 90-cı illərin əvvəllərində Xocalı faciəsini törətdi. Bəşər tarixində misli görülməmiş bir tarix, bəşəriyyət tarixində misli görülməmiş bir faciə idi. Amma biz bugünkü gün qisasımızı aldıq. Yiğid oğullarımız sayəsində, İlham Əliyev, prezidentimiz İlham Əliyevin sayəsində biz bugün torpaqlarımızı düşmən tapdağından, yağı düşməndən geri aldıq, azad etdik. Və mən Xocalı faciəsinə aid öz dəsti xəttimlə yazdığım şeirimi, misralarımı, şeirimi sizə səsləndirmək istəyərdim. Xocalım, Xocalım, dərdim mənim. Gözümdəki yaşım mənim, qorxurdum ki dönməyəsən, yaşlı qala gözüm mənim. Həsrətindən yandı qəlbim, yarasısan bu vətənin. Taliyində bu da varmış, nələr çəkdi başın sənin. O gecədə nələr oldu? Torpaq susdu, insan soldu, əsrlik tarixində qara səhifələrin doldu. Bədhaq qonşuların sənin törətdilər bu dəhşəti. Başsız insan neydə yerdi? Yerə düşdü ağır peyin. O vaxtda, o zamanda nələr oldu o məqamda? Uşaq, böyük demədən qırdılar xalqı bir anda. Neçə-neçə şəhidləri, Xocalımın qan dəftəri. Bu torpaqda törətdilər İnsanlığın son həddini. Torpağımın şəhidləri göstərdilər namərdlərə ürəkləri. Sülünkar nə anlayardı? Vətənpərvər igidləri. Vüqarlı dağlarında, yaşıl yaylaqlarında. Mən də olmaq istərəm füsünkar torpağında. Mən də bu yurdun qızıyam. Xocalım, eşit səsimi. Qovuşmağa az qaldı. Yenə sənin göğsündə birləşməyə az qaldı. Təşəkkür edirəm. İndi isə saat 12 tam olduğuna görə bütün ölkə ərazisində bir dəqiqəli sükutla qeyd olunur. Xahiş edirəm bir dəqiqəli sükutla bunu qeyd edək. Yad edək.
Allah rahmet eylesin. İndisə söz verilir Humanitar Fən Birləşməsinin müəllimi Kəmalə Tağıyevaya. Kəmalə müəllim tədbirin əvvəlində danışmalıydı. Müəyyən bir səbəblərə görə gecikdi. Ona görə indi boşluq olur. Buyurun Kəmalə müəllim. Salam əziz həmkarlarım və əziz tələbələr. Mənə də bu tədbirdə söz verdiyiniz üçün minnətdarlığımı bildirirəm və bütövlükdə bu faciə qurbanlarına Allahdan rəhmət diləyirəm və bütün Azərbaycan xalqına başını dik tut vətən demək istəyirəm. Mən bu faciə ilə bağlı təəssüratlarımı sizlərlə bölüşərkən faciəyə həmkarlarım demək olar ki, faciəyə öz fikirlərini, münasibətlərini bildiriblər. Mən sadəcə bu faciə ilə bağlı faciənin baş verməsi zamanı, yəni 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecə, həmçinin 1-ci Qarabağ müharibəsi müddətində tələbəlik həyatını yaşayan bir gənc tələbənin təəssüratlarını, bir Azərbaycan vətəndaşının düşüncələrini sizlərlə bölüşmək istəyirəm. Mənimlə həm yaşıd, həmkarlarım da analoji faktı təsdiq edərlər ki, bəli, biz İstər 1-ci Qarabağ müharibəsində, istərsə də bu müharibənin ən pik nöqtəsi olan Xocalı genosidinin baş verdiyi dövrdə biz tələbəlik həyatını yaşayırdıq və Azərbaycan xalqının öndə gedən gənc tələbə ordusunun belə deyək, vətənpərvər üzvləri kimi bütün hadisələri qəzəblə və həm də həssaslıqla qarşılayırdıq. Demək olar ki, bu faciə əslində bir xalqa, bir topluma qarşı yönəldilmiş bu faciə deyil. Bu, bütövlükdə bəşər sivilizasiyasına qarşı yönəldilmiş, insanlığa qarşı yönəldilmiş ən ağır genosidlərdən biridir. Lakin mən bu faciə ilə bağlı düşüncələrimi bölüşərkən onunla bağlı bu fakta toxunmaq istərdim ki, əslində bu faciəni bizə törədənlər kimlərdir? Yəni, qarşı tərəfin kimliyi həmişə sual altında olmuşdur. Lakin onu da vurğulanmaq lazımdır ki, bu erməni millətçiliyi əslində 200 ilə yaxın tarix ərzində Azərbaycan xalqına qarşı revanşist işğalçılıq siyasəti irəli sürmüş və daima bu və ya digər beynəlxalq müstəvilərdə manipulyasiya edərək öz istəklərini bəyan etməyə bacarmışlar. Bəli, onlar işğalçıdırlar və onların apardıqları bu siyasətin ən pik nöqtəsi Xocalı genosididir. Əgər belə olmasaydı, 106 Azərbaycan qadınına, 70 ahılı, 63 ayaqyalın uşağı, ona görə ayaqyalın sözünü vurgulamaq istəyirəm ki, hamımız bilirik ki, faciəni onlar məhz fevral ayının 25-dən 26-sına keçən gecə, yəni gecə saatında törətmişdilər ki, insanlar, dinç sakinlər yatmış vəziyyətdə olsunlar və bundan onlar məharətlə istifadə etməyə bacardılar. Demək olar ki, bu genosidi törədənlər, əlbəttə bu faktları hörmətli Şamurad müəllimin dediyi kimi, bu statistik qiymətləndirmə deyil, bunlar sonsuzdur. Yəni, bütövlükdə bir qəsəbənin sakinlərinə qarşı etnik təmizləmə siyasətini yeritmək, əlbəttə ermənilərin bacaracağı bir şey deyildir. Çünki onlar həmişə özlərinin də ataları hesab etdikləri və ataları adlandırdıqları Rus nümayəndələrinin kölgəsində məharətlə gizlənməyə bacarmış və daima bizə qarşı bu və ya digər şəkildə onlar öz pis xislətlərini göstərmişlər, amma Xocalı faciəsi isə onların niyyətlərinin ən dəhşətli tərəfiydi. Elə buna görədir ki, Xocalı faciəsi bugün dünyada 20-ci əsrdə digər utanç verici və insanlığa sığmayan genosidlərlə adı bir arada çəkilir. Bu genosidlərdən biz Xatın, Nagasaki, Hiroshima, Songmi kimi və başqa bir neçə də əlbəttə belə genosidlər var maalesef. Bu genosidlərlə bir onun adı çəkilir. Onu da vurğulamaq istərdim və bunu üzümü gənclərimizə tutub elan etmək istərdim. Demək istərdim ki, əziz gənclər, siz bilməlisiniz ki, Xocalı soyqırımının bugün dünya dövlətləri tərəfindən və yaxud dünyanın güc dövlətləri tərəfindən tanınması Azərbaycan dövlətinin banisi olan Ulu Öndər Heydər Əliyevin və onun dövlətçilik kursunu, siyasi kursunu məharətlə davam etdirən cənab İlham Əliyevin apardığı dövlətçilik siyasətinin ən prioritet məsələlərindən biridir və
Elə son çıxışlarına, prezidentin son çıxışlarını dinləyən bir vətəndaş kimi deyə bilərəm ki, o daima və həmişə demək olar ki, vurğuluyor ki, Xocalı genosidi bütün dünya dövlətləri tərəfindən, dünyanın bir neçə dövlətləri tərəfindən deyil, əslində bütün dünya dövlətləri tərəfindən tanınmalıdır və bütün dünya ermənilərin vəhşiliklərini bilməlidir. Mən Xocalı faciəsi ilə bağlı düşüncələrimi sizlərlə bölüşərkən özümü bir anlıq bu faciə qurbanlarından biri kimi təsəvvür etdim. Mən Xocalı anası olmaq istədim. O ana ki, o gəlininin nəşini düşmən əsirliyindən alarkən, onun parçalanmış və ikiyə bölünmüş qarın layihəsində hansısa canlının gizlədilməsini görür. Meydə yaxınlaşarkən, parçalanmış qarının sonradan kobud tikişlərlə tikilmiş hissəsində üç pişik balasının gizlədilməsini görür. Mən o ana olmaq istədim ki, qızına və bacısına qarşı təcavüzü canlı şəkildə izləmək məcburiyyətində buraxılan və buna dözə bilməyən, ürəyə partlayan oğlun anasıdır. Mən o Xocalı anası olmaq istədim ki, balasının bədəni, evladının bədəni kiçik-kiçik hissələrə ayrılır və ifadəmə görə üzr istəyirəm və bölünmüş bu insan bədəninin hissələri ermənilərin əcdadları olan itlərin qarşısına atılır. Maalesef ki, bizim bu cür düşmənimiz var və düşmənimizi heç vaxt, mənim hesab edirəm, gənclərimiz onları heç vaxt ihmal etməməlidirlər. Həmişə nəzərə almalısınız ki, bu düşmən tarixi mövcudiyyəti dövründə dayanıqlığını bəyan edən, dayanan, həmişə müharibələrdən, mübarizələrdə qalib gələn Azərbaycan xalqının bütün digər düşmənlərindən fərqlidir. Və burada atalarımızın, ulu əcdadlarımızın bir sözünü də xatırlatmaq istərdim. Düşmənin özü də döyüş meydanında ər olsun gərək. Amma əlbəttə ər və igidlik sözləri bu mənfur düşmənlə bir araya sığmaz. Mən həmçinin onu da vurğulamalıyam ki, biz bugünkü Xocalı faciəsi ilə bağlı anım gününü hamımız əvvəlki illərdən fərqli olduğunu görürük. Bu ona görədir ki, biz bugün qalib gəlmiş, zəfər çalmış dövlətin vətəndaşlarıyıq, xalqıq. Və bu bugün bizim şəhidlərimizin həm 1-ci Qarabağ müharibəsində, həm 2-ci Qarabağ müharibəsində, həm də Xocalı faciəsində və digər faciələrdə canından keçmiş bütün şəhidlərimizin ruhu şaddır. Və bu möhtəşəm qələbəni bizə yaşadansa bizim ali baş komandanımız İlham Əliyev cənablarıdır və həmçinin onun gücləndirdiyi müasir silahlarla, modern silahlarla təmin etdiyi, yüksək potensiallı hərbi kadrlarla təmin etdiyi Azərbaycan ordusudur. Mən onlara həm dövlət başçısına, həm müsəlləh Azərbaycan ordusuna bütün xalqımız adından, kollektivimiz adından, tələbələrimiz, gənclərimiz adından təşəkkürümü, minnətdarlığımı bildirirəm və sonda yaşa Azərbaycan demək istəyirəm. Diqqətinizə görə təşəkkür edirəm. Xocalının qisasını qismən də olsa 44 günlük müharibədə biz aldıq. Qələbə qazandı. Bu qələbə münasibəti ilə bir çox şeirlər yazılmışdır. Onlardan biri də Şah Murad müəllimdir. Qələbəyə aid demək olar ki, ondan artıq şeiri vardır. Onlardan həm Zəfərimiz Mübarəkdir şeirini M710 qrupunun tələbəsi Türkanə Əhmədova səsləndirəcək. Salam, hörmətli müəllimlər və tədbir iştirakçıları. 1992-ci il fevral ayının 25-dən 26-sına keçən gecə erməni faşistlər tərəfindən törədilmiş Xocalı soyqırımı tariximizə qara hərflərlə yazılmışdır. Və biz bu soyqırımı heç vaxt unutmayacaq və unutdurmayacaq. Və mən bugün fəxr və qürur hissi ilə deyə bilərəm ki, onların qanları yerdə qalmadı. Ali baş komandanımızın başçılığı altında Müzəffər Azərbaycan ordusu öz qanları və canları bahasına qisasımızı aldı. Bizə bu qələbəni yaşatdığı üçün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Qazilərimizə isə Allahdan şəfa diləyirəm. İndi isə hörmətli müəllimim Şahmurad Qaraqoyunlunun Mübarəkdir adlı şeirini qürurla söyləmək istəyirəm. Mübarəkdir. Müqəddəs bilib torpağı, azad etdik Qarabağı, daşnaqlara çəkdik dağı, zəfərimiz mübarəkdir. Başda ali rəhbərimiz,
birimiz. Şuşa bizim and yerimiz. Zəfərimiz mübarəkdir. Dəmir yumruq dəydi başa. Millət qalxdı bu savaşa. Qucaq açdı Laçın, Şuşa. Zəfərimiz mübarəkdir. Azad etdik hər bir yanı. Qurban verdik neçə canı. Torpaq üstə şəhid qanı. Zəfərimiz mübarəkdir. Dəstək oldu Anadolum. Pualardır vuran qolum. Daş naqleşi sağım, solum. Zəfərimiz mübarəkdir. İlhamla durdu yan yana. Moral dəstək verdi ona. Min bir alqış Erdoğana. Zəfərimiz mübarəkdir. Zəfərimiz mübarəkdir. Və son olaraq söyləmək istəyirəm. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Müsəlçik şeylərlərə təşəkkür edirəm. Şahmurad müəllim, buyurun. Səsim gedir. Bəli, bəli, gəlir. Bir daha çox hörmətli müəllimlər, əziz tələbələr, bizim fidan balalar. Bugün biz əlbəttə ki, Xocalı soyqırım qurbanlarının qarşısında vicdanımızın hissəsini, yəni vicdan əzabı bütün Azərbaycana biz bunlara əlbəttə biz borcumuzu verə bilməzdik. Çox sağ olun. Onlar bizim qəlbimizdə yaşayırlar. Onların yükü ağırdır. İnşallah onların tam qisası Ali Baş Komandanlığın rəhbərliyi ilə Azərbaycan Müzəffər Ordusunun rəşadətli zəfəri ilə bu azadlıq meydanında o qatillər mütləq şələrə parçalanacaq. Bir daha bütün o şəhidlərimizə Allahdan rəhmət diləyirik. Onların qarşısında, ruhu qarşısında baş əyirik. Xalqımıza səbir diləyirəm. Mən bir daha müdiriyyət adından, Bəxtiyar müəllimin adından sizə təşəkkürümü bildirirəm. Bununla da bugünkü tədbirimiz sona çatır və gənclərdən bir xahişim var. Xocalı soyqırımını tək 26 fevralda yox. Biz hər gün, hər dəqiqə, hər an anmalıyıq, yadımızdan çıxmalıyıq. Çox sağ olun, minnətdar. Sağ olun bütün iştirakçılara. Sağ olun.